Həkim şeiri. Şeir Həkim Əvəz Musayevə həsr olunub. Şeirin müəllifi şair Rəfail Bəşiroğludur. Səsin gəldi qulağıma. Nə doğmadı bu səs, həkim? Dözdüm vaxtın sınağına, əməlinlə əvəz həkim. Sevgi cana mehman olur. İnsan oğlu insan olur. Söz ürəyə dərman olur. Ürək sözə qəfəs, həkim. Xoş arzular qol qanaddır. Bir qismətdir, çatan çatır. Tanrı verən mükafatdır, aldığımız nəfəs, həkim. Bir sərvətsən, dosta dayaq, qucaq qucaq, qalaq qalaq. Ömürlərə vurdun calaq, yaşamadın əbəs, həkim. Bəşiroğlu bəhs eləyər, sükutu da səs eləyər, ömürlərə bəs eləyər səndə olan həvəs, həkim. Səsin gəldi qulağıma, nə doğmadı bu səs, həkim. Dözdün vaxtın sınağına əməlinlə, əvəz həkim.